İsveçrə prezidenti Viola Amherd ölkəsinin Ukraynanın Rusiya ilə müharibəsinə son qoymağa kömək etmək məqsədi ilə sülh samiti təşkil edəcəyini açıqlayıb. O deyib ki, Ukraynalı həmkarı ilə sülh prosesinin uğurlu olmasını təmin etmək üçün növbəti addımların təfərrüatlarını dərindən araşdırmaq barədə razılığa gəliblər. Zelenski deyib ki, samit müharibəni bitirmək və beynəlxalq hüququn gücünü bərpa etmək üçün lazımi dəstəyin verilməsini nəzərdə tutur. İki prezident qlobal sülh samitinə hazırlığa başlayacaqlardan bir Mən İsveçrə prezidentinə və onun komandasına, komandalarımızın İsveçrədə liderlər səviyyəsində qlobal sülh samitinə hazırlaşmağa başlaması ilə bağlı razılığa görə minnətdarım. Bu samitin məqsədi artıq əldə edilmiş hər şeyə lazımi dəstək vermək və müharibənin sonunun ədalətli, beynəlxalq hüququn gücünün bərpasının isə tam başa çatmasını müəyyən etməkdir. İsveçrə bu işdə bizim tərəfdaşımızdır.